Təbii ki, yəni Zəhidlə Qarabağ oynayanda bərabərə qalmış komandanın rəhbəri kimi mən təbrikləri təbii ki, qəbul etməliyəm. Nə olar, biz səfərdə oynamışıq. Amma oyun gedişatında elə bir vəziyyət yaranmışdı ki, biz sanki ilk dəfə Qarabağ burada kiməsə məğlub olacaq deyə biz o komanda ola bilərdik. Qismət olmadı, yenə də futbolçular əllərindən gələni elədilər. Çox sağ olun, həm bizim futbolçulara, həm Qarabağ futbolçulara. Yəni biz bugün gözəl oyunun şahidi olmuşuq. Ümumiyyətlə, son bir neçə turdusu müqayisə nələr baş verir? Yaxşı, dirçəliş var. Dirçəliş var. Yəni, məşriyyəti yeni nəfəs qatıb komandaya. Futbolçular yaxşı anlayırlar. Yeni göstərişləri deyək, ustanovkaları, taktiki məsələləri anlayırlar. Hesab edirəm ki, vəhdət yaranıb futbolçularla məşqi korpusunun arasında və bu da bunun nəticəsidir. Mən yenə deyirəm, biz saysaq neçə oyunda biz öndə olub, sonda ya məğlub olmuşuq, ya heç-heçə oynamışıq, biz o oyunları qaçırmasaydı hal-hazırda üçün. Siz özünüzü saya bilərsiniz. Artıq belə deyə bir dur qalıbdır. Pillələr uğrunda mübarizə qarşıdır. Yox, buyurun, buyurun. Yəni, artıq növbətdə yəni, sezonlardan üçün qayıt ilk pillələr uğrunda mübarizəyə qoşulacaq. Heç nə deyə bilmərəm. Yəni, dünyadadır, o cümlədən ölkədə də müəyyən proseslər baş verir. Bu təsirsiz heç kimə keçə bilməz. Təbii ki, bizə də təsir edə bilər. Heç nə deyə bilmərəm. Yəni, hal-hazırda biz stabil maliyyə nöqtəyi nəzərdə stabil bir klub olaraq qalırıq. Futbolçulara manat da olsa borcunuz yoxdur. Amma proqnoz verə bilmərəm, istəyərdik, belə oyundan istəyərdik, niyə istəməzdik ki? Cəmil mənim, qış toplanışı artıq müəyyənləşib, harada olacaq, nədə olacaq? Böyük ehtimalən Sumqayıtda, öz şəhərimizdə olacaq. Komandaların bir neçəsi, yəni Premier Liga komandaların bir neçəsi ölkədə qalır. Onlarla yoldaşlıq oyunlarının keçirilməsi, eyni zamanda da hazırlıq dövrü öz evində keçməsi. Təbii ki, istəyərdik. Yeni bir transfer gözlənilir, qış toplantısı. Məşqi heyəti ilə biz ayın 20-sində ya 21-ində görüşəcəyik. Bizdə ayın 19-u oyunumuz var. Bəli. 20-si ya 21-i baş menecer və baş məşqi ilə oturub o barədə müzakirə edib bir qərarlar çıxardacaq. Onlardan asılıdır və sonda bizdən asılı olur. Yəni bu maliyyə məsələləri belədir ki, biz istəyərik ki, tutalım, bugün mətbuatı adı hallanan Kamran Ağayev bura gəlsin və yaxud Rahid Əmrliyev bura gəlsin. Amma reallığı belədir ki, nəyə gücümüz çatar, biz çalışacaq ki, məşqi korpusun istədiyi futbolçudur. Kamran Ağayev söhbət nədər zəcizdidir? Ciddi deyil, mən yenə deyim, biz Kamran Ağayev üçün şərait yaratmışıq. Mən bu söhbəti şişirdmək istəmirəm. Kamran Ağayev milli komandanın aparıcı qapçılardan birisi. Kamran Ağayev bugün İstəyir Sumqayıt klubunun qapısını, istər başqa klubun qapısını döyüb desə ki, mən məşq eləmək istəyirəm. Mən hesab edirəm, hər klubun borcudur onu o şərait yaratmaq. Cəmal Anadolu İslam geniş bir dekabrda müşahidə şurasınız varsa olacaq. Həmin toplantıda Sumqayıtın dış vasitəsindən sonra legioner cəlb olunmaması həmin toplantıda müzakirə olunacaq. Olacaq. Gündəmdədir. Olacaq, təbii. Yəni söhbət o barədə gedəcək, o qərarı müşahidə şurası qəbul edəndən sonra siz də biləcəksiniz. Mən ümumən dedim ki, ölkədə, dünyada, sonra ölkədə baş verən hal-hazırda bizim heç bir problemimiz yoxdur. Şükür Allaha, heç bir futbolçuya, heç bir məşqçiyə, heç bir təşkilata deyə borcumuz yoxdur. Borcumuz olsaydı, yaqın o üzə çıxardı, ona görə də şükürlər olsun. İnşallah bundan sonra da olmaz. Klubda maddi problemlər yoxdursa, heç bir problem yoxdursa, bəs nəyə görə klubu qış fasiləsində daha yaxşı təlim məşq etməsini istəmirsiniz? Ən azından Azərbaycanda qalan klubların maliyyə durumu məlumdur ki, onlar nəyə görə gətirirlər? Biz balanslaşmış bir büdcə ilə işləyirik. Yəni bizim büdcəmiz indiki bizim xərclərə yetərlidir. Artıq xərclərə əl atanda əlavə vəsaitlər lazımdır. O əlavə vəsaitləri biz inanmıram ki, əldə edə bilək. May ayında əgər müqavilələr kapital bankla başa gəlirsə, uzadılsa ona görə ola bilər əlavə vəsaitlər bizə daxil olsun. Amma yenə deyirəm, mən elə o sözü deyəndə bunları da nəzərdə tuturam. Yəni gözləyirəm.
uğurlu nəticələr edib belə davam edəcək yəni komanda istərsəm bir fark ilə alaqalı. Bəs komanda yəni hazırdımı? Klub hazırdımı Avropa kuboklara? Tutaq ki vəsiqə təmin olunsa iştirak etməyə yoxsa lisenziya yəni, almaq? Lisenziya şöbəmizə bizdə işte. Biz tapşırıq vermişik ki UEFA lisenziyasını hazırlayaq. Çünki ilk dəfə bizim klubumuzda inənə qədər biz AFFA-nın minimal tələblərini yerinə yetirdik. İndi maksimal tələblər UEFA lisenziyasıdır. Biz o barədə artıq işi başlamışıq. Biz söz verə bilmərik ki, biz onu alacağıq. Çünki bunu verən təşkilat AFFA-dır. Eyni zamanda əlimizdən gələn edir. Çünki infrastruktur baxımından da müəyyən orada çatışmamazlıqlar var. Tam Avroliqaya deməli, stadion əgər biz ərzəyə salırıqsa, qeydiyyata aparırıqsa, deməli, qeydiyyat aparırıqsa, deməli, stadion daha böyük olmalıdır, yəni oturacaqların sayına görə. Qaldı ki, orada bəzi maddələr var ki, onları biz tam yerinə yetirə bilirik və hal-hazırda o barədə iş gedirik.